Demək olar ki, hər ay üçün bir və ya bir neçə matəm günlərimiz vardır. Bunlardan biri də 31 mart soyqırım günüdür. Qoparmayın şahid adlı yaramı, düşmənlər duymasın bu fəryadımı. Bilmirəm sevinim ya ağlayım mı? Adın tarixlərə yazdı şəhidlər, haqqın dərgahına qalxdı şəhidlər. Ayana saçını dərtdən ağartma. Gəlib-gedənlərdən oğlunu sorma. Qara bəxtim deyib yanma, alışma. Adın tarixlərə yazdı şəhidlər. Haqqın dərgahına qalxdı şəhidlər. Həyatda candan şirin deyə nə var? Şirin candan keçdi vətən uşanlar. Əlbəttə yaşayacaq belə oğullar. Adın tarixlərə yazdı şəhidlər. Haqqın dərgahına qalxdı şəhidlər. Vətənin kəməyə ehtiyacında yetdilər imdad da dar ayağında. Qanların tökdülər torpaq uğrunda. Adın tarixlərə yazdı şəhidlər. Haqqın dərgahına çatdı şəhidlər. Şəhidlik adını ucuz tutmayın. Öldürlər sözünü dilə almayın. Onlar yaşayırlar, siz unutmayın. Adın tarixlərə yazdı şəhidlər. Haqqın dərgahına çatdı şəhidlər.